Romada Azərbaycanın İtaliyadakı səfirliyi, İtaliya-Azərbaycan Ticaret Palatası və Baglioni Hotel Regina mehmanxanasının birgə təşkilatçılığı ilə İtaliyada 1-ci Azərbaycan Mətbəxi Festivalının açılışı olub. Azərbaycanın İtaliyadakı səfiri Məmməd Əhmədzadə bildirib ki, bu ölkədə ilk dəfə keçirilən Azərbaycan Mətbəxi Festivalının təşkilində məqsəd Azərbaycanın zəngin mədəniyyətinin tərkib hissəsi olan və Azərbaycan xalqının əsrlər boyu formalaşmış tarixi dəyəri olan kulinariya ənənələrimizin italyanlara tanıdılmasıdır. İtaliyanın mədəniyyət və Turizm Nazirinin müavini Antimo Cesaro və başqaları Azərbaycan mədəniyyəti, incəsənəti, arxitekturası, mətbəxinə heyranlıqlarını bildirib, Azərbaycan multikulturalizm ənənələrini yüksək qiymətləndiriblər. Sonra Azərbaycandan gəlmiş peşəkar aşbazlar milli mətbəximizin atributlarından biri şah pulovu nümayiş etdiriblər. Tədbir iştirakçılarına milli mətbəximizin nümunələri ilə yanaşı Azərbaycan və İtalyan musiqiçilərinin ifasında Azərbaycan bəstəkarlarının əsərləri təqdim olunub. İtaliyada 1-ci Azərbaycan Mətbəxi Festivalı dekabrın 1-nə devam edecek. Sevda Cəfərova, Asiman Əsədov, Nail Babayev, Azərtac, Roma.